Salam uşaqlar, necəsiniz? Deməli, bu günləri biz Roblox oynayacağıq. Abunə olmayı unutmayın. Bir də kimsə Six Seven varsa əgər, mənə verə bilər. Yəni mənə ehtiyacım var da. Yəni verəmirsinizsə özünüz bilin. Bir də abunə olun da. Abunə olan mən istəyəcək. İstək olacaq yəni. Bəzi adamlar elə bilir ki, bu adamlar göstərir. Uşaqlar, deməli, bəzi adamlar belə deyir. Ayda, bir də ay uzun ayaq var idi orada, çıxdı mı? Çıxmalıydım yəni. İnşallah bir dənə girək nə olur. Ya, haqq. Deməli uşaqlar, girəcəyik. Uzun ayaq çıxmasın, çünki uzun ayaqlar yuxarı çıxır, bizdə bəxtimiz olmur. Hə, deməli gedirik indi oraya girəcəyik. Bir də mənə necə deyim, şey lazımdır. Mən abunəçilimlə ola bilər də, yəni abunə olun, mən sizə yorumlarda yazın da, mən yorumlarda yazmışam. Özünüz bilirsiniz. Bir də yorumlarda basın. Bu adam kimdir? Neyse biz bir dənə onu götürək belə fırladaq. O yaxşı olsun. Fırladı, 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 fırladı. Hayda da kaç. Hayda. Qaçmaya mənə şansım ola bilərdi. Ha. Mənə Los lazımdır. Mənə yəni Six Seven'i qoyduq qırağa. Mənə Los Trailers lazımdır. Yəni oğurlayıblar da. Hayda. Deməli bu adam da bot deyil. Heç nə yoxdur onda. Neyse. Deməli nə eləyək bilmirəm. Qovaq şey olsun. Biz bir dənə oynayaq. Bu olanda inşallah biz sizi qırmaqda qırmaq olanda orada çox qəşəng olur. Yəni mənə adıma baxın, adım da budur. Aha birisi gəldi. Uşaq Los Bombini sən necə çıxarmışam? Los Bombini dostlarımla eləmişdim. Dostlarımı da şey elədim. Dostlarımla oynadım. O da dostlarım deyil, əslində. Getdim onlardan aldım. Uşaq bu adam da mənə peşimi buraxmır.